Bilirsiniz, bu mülki məsələlərdir. Bəli. Bu məsələlər belə ümumi kütlədə müzakirə olunmur. Yəni bəziləri yazır, gör ki, mən istəmişəm və s. O adamlar onun müəyyən bir hissəsinin pulunu qaytarıblar. Bu söhbət olub 10-15 il bundan qabaq. Bu adam indi mənə deyir ki, sən zamindir yanmışsan. Mən də onun kimi zərər çəkmiş insanam bu məsələdə. Sən zamindir yanmışsan, sən ver. Mən də ona deyirəm ki, Assalamu aleyküm Şeyh. Aleyküm salam. Şeyh, bu yaxınlarda bir nəfərin sizin haqqınızda ittihamları cəmaət arasında yayılıb. Sizdən məsələyə aydınlıq gətirməyinizi xahiş edirlər qardaşlar. Onu da qeyd edək ki, qardaşlar maraqlanıb, həmin şəxs sosial şəbəkələrdə dövlətə müxalif olanların videolarını paylaşır. Və həmin o şəxsin paylaşdığı və çıxış elədiyi həmin o videoları müxaliflər sizə və dəvətə əks olaraq paylaşırlar və bundan istifadə edirlər. Elhamdülillahi vaxta və salat və salamu və alə məllə nəbiyyə və adə əmən bəd. Birinci qardaşlar, bu mülki məsələlərdir. Bu məsələlər belə ümumi kütlədə müzakirə olunmur. Sadəcə qısa onu demək istəyirəm ki, indi bəziləri yazır, gör ki, mən istəmişəm və s. O deyir ki, sadəcə mən də onun kimi zərər çəkmiş adamam bu işdə. Zərər çəkmiş adamam bu işdə. Sadəcə o adamlar onun müəyyən bir hissəsinin pulunu qaytarıblar. Sadəcə hamısını qaytarmadığını görə o adam indi bu söhbət olub 10-15 il bundan qabaq. Bu adam indi mənə deyir ki, sən zamindir yanmışsan. Sən zamindir yanmışsan, sən ver. Mən də ona deyirəm ki, mən nəyə ki zamin dayanmışam, onu sən götürmüsən artıq. Burada söhbət budur. Amma qaldı ki, o mənimsəmişəm, o bəziləri yayırlar ki, gör ki, mən mənimsəmişəm və s. Hələ söhbət o yalan böhtandan başqa bir şey deyil. Və ümumiyyətlə, belə məsələlər müəyyən yerlərdə müzakirə olunmalıdır. Bu, indi ölkədə İndi ticarətdir, işdir, birdən nəsə görürsən alınmır, nəsə olur. Belə məsələlər belə kütlədə müzakirə olunmur. Bu sadəcə mənə qarşı şantaj xarakterli bir şeydir. O görür ki, mənə məsələn cəmiyyətdə bir iki nəfər tanıyır, ondan istifadə eləyir və çıxır bunu belə danışır. Əgər hər iş görən işlərə alınmasa və ya ticarət nəsə alınmasa, çıxıb belə başlasalar danışmağa, bura onun müzakirəsi yeri deyil, axı bu mülki məsələdir, öz yerində müzakirə olmalıdır. Və inşallah da olacaq. Aydındır, yaddaşlar. Burada heç səni mən istəmək, heç nə şey olmayıb, sadəcə adamdır. Mən də onun kimi zərər çəkmiş insanam bu məsələdə. Və salam, bunu qısa və salam. Qaldı ki, təfsilat hara lazımdır, orada müzakirə olunacaq. Və bunu demək istəyirəm. Aydındır? Evet. Hakikaten.